Qəza məsələsi necə başa düşülür şəriətdə? Bak kardeşim, əslində bu sual çox verilən suallardandır. Lakin aleyküm selam ve rahmetullah. Lakin Allahu alem, bir çox insanlar bu məsələni düz başa düşmüyüb. Düz yerinə qoymuyub qəza məsələsini. Məsələn qəza orucu, yaxud məsələn qəza namazı. Namazım qəza etdim, qəzaya qaldı bu kimi. Biz deyirik ki, bu söz düzgün deyil. Qəza namazı deyilən bir şey yoxdur. Mən qəza namazı qıldım. Belə bir şey yoxdur. Düz başa düşmüyüblər, düz yerinə qoymuyublar. Məal əsəf. Çox təəssüf. Məsələ nə yerdədir? İnsan, qardaşım, namazı buraxır iki səbəbə görə. Üçüncü səbəb yoxdur. İnsan namazı buraxır iki səbəbə görə. Üçüncü səbəb yoxdur. Birincisi şəriətin dediyi üzür. Üzürlü səbəb. O üzürü şəriət deyib sənə. Məsələn, yatıb qalmışsan. Yaxud unutmuşsan. Səndən asılıdır? Yox. İxtiyarından oldu? Yox. Yatdım, dura bilmədim. Yatdım, qaldım. Unutdum, yadımdan çıxdı. İnsansan, unutqansan, unuda bilərsən. Peyğəmbər aleyhissalatü vesselam buyurur, sizdən biriniz yatıb qalarsa, yaxud unudarsa, hə, deməli, gələcəkdə belə insanlar olacaq, yəni, deyibsə. Aydındır. O yananda və ya yadına düşəndə namazı qılsın. Hə, indi burada sual çıxır, Emir. O qılınan namaz qəza namazıdır? Hə? Yox. O namazı vaxtında qılmış kimi sayılırsan sən. O namazı vaxtında qılmış kimi sayılırsan. O qəza namazı deyil. Aydındır. O ibadətin tamamıdır. O namaza qəza namazı deyilmir. Aydındır. İkinci səbəb hansıdır? İnsan o namazı buraxır. Öz ixtiyarı ilə əmdən, bilərəkdən, əsr namazı girib, bu hələ zöhrə qılmayıb, bilərəkdən, öz ixtiyarımla buraxdım. Hə, burada məsələ nə yerdir? Burada alimlərin iki görüşü var. Bir alimlər deyiblər ki, o namaz qılınmır bilərəkdən buraxdığım üçün. Tövbə eləmək lazımdır. Kəbirə minəl kəbəir, ən böyük günahlardan biridir. O namazı qılmaq lə yuşura, təşri olmayıb, olmaz. Etsən, qılsan da sayılmır. Heç bir faydası yoxdur. Bilə-bilə namazı buraxmırsan, nəyə qılırsan ki sən o namazı? Hə, ikinci səbəb, hansı ki insan bilə-bilə buraxır. Bu namaz ümumiyyətlə qılınmır. Hansı qəza namazından gedir söhbət? Hansı qəza namazından gedir söhbət? Və bu görüş İbn Teymiyyənin görüşüdür. İbn Qeym Rahimullah tərcih edib. Bir çox fuqaha, müasirlərdə İbn Hüseymin. Bunlar deyiblər ki, nəinki qılmaq olmaz, qılsan sayılmır. Heç qılmaq buyurulmuyor şəriətdə. Hansı qəza namazından gedir söhbət? Namaz iki cür buraxılır. İkisini də qeyd etdim. Qəza hardadır? Başa düşüldü. Ona görə, xulasatul qavl, rəfaliyyətdə saxlayın. İmam İbn Teymiyyə rahiməhullah, Şeyxul İslam Təqiyyuddin buyurur ki, lafzul qada, qəza ləfsi, qəza ləfsi kitab sünnədə gəlib, itməmul ibadə mənasında, ibadətin tamamı. Qəza, ibadətin tamamıdır. Yatdın qaldın? Sanki ibadət yarımçı qalmışdı, onu tamamladın. İbadət yarımçı qalıb eləməmişsən, tamamladın. Qəza budur. Qəza məfhumu budur, anlayışı budur. Ləfsi bu mənanı verir kitab sünnədə. İbn Teymiyyə deyir. Yatdım, qaldım, durdum, qıldım, qəza elədim. Yəni, tamamladım. O qəza bizim bildiyimiz mütəaxir əl-fuqaha gələn alimlər sonrakılar, onlar qəza ləfsini hansı mənada işlədiblər? Fi'lul ibadə bə'də vaqtihə. İbadəti vaxtından sonra yerinə yetirmək, hə, qəza fikir ver. İbadəti vaxtından sonra yerinə yetirməyə qəza deyiblər. Biz deyirik ki, kitab sünnədə bu qəza ləfsi bu mənada işlənməyib. Kitab sünnədə qəza ləfsi bu mənada işlənməyib. Hansı mənada işlənib? İtməmul ibadə. O da bizim bildiyimiz qəza deyil yəni. Xulasatul qavul, qəza namazı var yoxsa yox? Bizim başa düşdüyümüz mənada yox. Qəza namazı yoxdur. Yəni bizim başa düşdüyümüz, yəni vaxtı çıxıb gedim qəza edim. Qəza ümumiyyətlə sözü bu mənanı vermir. Bu namaz yox, qəza namazı yoxdur. İnsan namazı iki cür buraxır. Şəriətin dediyi üzür. O səbəblə buraxıbsa əda eləyir. Bu qəza deyil. Aydındır. Tamamladı ibadətini. İkinci də öz ixtiyarı ilə o namazı da qılmır heç. Öz ixtiyarı ilə buraxıbsa qılmır, tövbə etməlidir. İbn Teymiyyə rahiməhullah deyir ki, ləm yuşra, lə yuşra.
təşri edilməyib ki, ona bilə-bilə buraxmışsan, sonra get qıl. Nəyə qılırsan ki? Bilə-bilə buraxmışsan da sən kinoya baxırdın, seriala baxırdın, oyun oynayırdın, buraxdın, gedin təzdən qılın. Mənası yox, faydası yox, qılsan da sayılmır. Ona görə bu alimlər deyiblər ki, vitr namazına yatıb qalmışsansa, oyandın fəcr namazı daxil olub. Vitr qılmamışsan, qılmaq düzgün deyil deyil. Çünki vitrin vaxtı getdi. Öz vaxtı var idi. Öz vaxtında əda olunmayıbsa sonradan əda edilməsi sayılmır. Allahu ələm, belə hesab edirəm ki, başı sala bildim. Elhamdülillah.